Salam, əziz uşaqlar. Bugünkü dərsimizin mövzusu oyuncaq mağazasında olacaq. Əvvəlcə gəlin, dərsliyin səhifəsində verilən A tapşırığının şərtinə baxaq. Şəklə diqqətlə baxın və təhlükə yaradan əşyalar haqqında danışın. Şəkildə təhlükə yaradan əsasən qaz sobasını, ütünü, elektrik sobanı, elektrik çaydanı, kəsici alətlərdən bıçaq, balta və s. əşyaları görürük. Təbii ki, bu əşyalarla ehtiyatla davranmaq lazımdır, çünki bu əşyalar təhlükə yaradan əşyalardır. İndi isə gəlin suallara nəzər yetirək. Kəsici və deşici ev alətlərini sadalayın. Artıq biz bu alətlərdən şəkildə gördüklərimizin bir neçəsini sadaladıq və adından məlumdur ki, kəsici dedikdə kəsən, doğrayan alətlər nəzərdə tutulur, deşici alətlər isə deşik, dəlik açan alətlərdir. Evdə istifadə olunan hansı elektrik cihazlarını tanıyırsınız? Elə şəkildən göründüyü kimi burada ütü, elektrik qaz sobası, elektrik çaydan, toaster və s. digər əşyalar elektrik əşyalardır. O cümlədən elektriklə işləyən, toast soran, qab yuyan, paltar yuyan və s. digər əşyaları da sadalamaq olar. Onların yaratdığı təhlükələr barədə danışın. Təbii ki, bu alətlərdən istifadə zamanı nəzarətsizlik və ya ehtiyatsızlıq etdikdə müəyyən təhlükələr yarana bilər. Gəlin mətnimizi oxuyaq və mətnlə bağlı tapşırıqları yerinə yetirək. B tapşırığının şərtində qeyd olunur ki, mətni oxuyun, fərqli rənglərdə verilən hər bir hissəyə uyğun şəkli seçin. Mətnimizi oxuyaq. Mətnimiz oyuncaq mağazasında adlanır. Aydan, mən bu oyuncağı istəyirəm. Ayxan, Aydan, biz bunu ala bilmərik. Ayxan oyuncaq qutusunun üzərindəki işarəni göstərdi. Bu oyuncaq 6 yaşdan yuxarı olan uşaqlar üçündür. İndi isə gəlin, bax bu fərqli rəngdə verilmiş hər bir hissənin hansı şəkilə uyğun olduğunu müəyyən edək. Əgər diqqətlə fikir versək, birinci mavi rəngdə verilmiş hissə Aydanın dediyi fikirdir və bu fikrə uyğun olan şəkil C bəndindəki şəkil olacaqdır. Çünki şəkildə məhz Aydan əli ilə işarə edərək istədiyi oyuncağı göstərir. Digər ikinci fikri isə Ayxanın fikridir. Ayxan deyir ki, Aydan biz bunu ala bilmərik. Bu fikrə uyğun şəkil isə A bəndindəki şəkil olacaq. Çünki burada Ayxan həmin qutunun üzərindəki yazını baxaraq öz fikrinin münasibətini bildirir. Üçüncü narıncı rəngli verilmiş fikirlərə uyğun olan şəkil isə B bəndindəki şəkil olacaq. Çünki artıq burada biz Ayxanın əli ilə qutunun üzərindəki yazını Aydana göstərdiyini görürük və belə məlum olur ki, elə bax bu B bəndindəki şəkildə məhz narıncı rəngli hissəyə uyğundur. İndi isə gəlin mətnlə bağlı verilmiş tapşırıqları yerinə yetirək. Verilmiş cümlələrin kimə aid olduğunu müəyyən edin. Gəlin əvvəlcə cümlələri oxuyaq. Bu cümlələrin Ayxana və yaxud Aydana aid olduğunu müəyyən etməliyik. Niyə? Axı bu mənim xoşuma gəlir. Təbii ki, yəqin ki, müəyyən etdiniz ki, bu Aydanın sözləri idi. Bu oyuncaq sənin yaşına uyğun deyil. Bu isə Ayxanın fikri idi. Bundan sonra diqqətli olaram. Bunu deyən isə Aydan idi. Onda sənə başqa oyuncaq seçək. Bu isə Ayxanın sözləri idi. Növbəti tapşırığımıza baxaq. Sözləri vaqonların rənginə uyğun ardıcıl oxuyun və cümlənin növünü müəyyən edin. Əvvəlcə gəlin, sözləri qatarın vaqonlarının rənginə uyğun ardıcıl düzək. Daha sonra cümləmizi oxumağa çalışarıq. İndi isə gəlin cümləmizi oxuyaq. Oyuncaq alarkən ehtiyatlı olmaq lazımdır. Çünki oyuncaqlar müəyyən yaş həddinə uyğun qruplaşdırılmışdır və
bu yaş həddinə uyğun oyuncağı almaq lazımdır. İndi isə gəlin cümlənin növünü müəyyən edək. Əgər fikir verirsinizsə, biz bu cümlədən məlumat aldıq. Müəyyən məlumat verən cümlələr isə nəqli cümlə adlanır. Növbəti tapşırığımıza baxaq. Hansı cümlələr kiçik yaşlı uşaqları üçün təhlükədən xəbər verir? Əvvəlcə gəlin cümlələrimizi oxuyaq. Uşaqlar oyuncağın xırda hissələrini uda bilərlər. Bəli, bu cümlə təhlükədən xəbər verən cümlədir. Oyuncaq uşaqlar üçün maraqlı olmaya bilər. Burada isə fikir versəz, heç bir təhlükədən söhbət getmədi. Üçüncü cümləmizi oxuyaq. Bəzi oyuncaqlar çox baha olur. Göründüyü kimi bu cümlədə də heç bir təhlükədən söhbət getmir. Dördüncü cümləni oxuyaq. Oyuncaqların bəzi hissələri uşaqları yaralaya bilər. Bax, bu cümlə təhlükədən xəbər verir. Növbəti sonuncu cümləmizi də oxuyaq. Bəzi oyuncaqların materialı zərərli ola bilər. Göründüyü kimi bu cümlə də təhlükədən xəbər verir. Bax belə uşaqlar, bugünkü dərsimiz sona çatdı. Növbəti dərsimizdə görüşərik. Hələlik.